Xoş gördük dəyərli izləyicilər, yeniliklər gündəlik bilgi paylaşımına baxırsınız. Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı planetlardan da istifadə etməklə sutka ərzində ateşkəs rejimini 24 dəfə pozub. Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev Azərbaycan Dövlət Pedaqoji Universitetinin Quba filialında gənc tələbələrlə görüşüb. Görüş Azərbaycan Dövlət Pedaqoji Universitetinin Quba filialının akt zalında keçirilib. Görüşdə universitet rəhbəri, müəllim və tələbə kollektivi iştirak edib. Tələbələrlə görüşündə çıxış edən Quba rayon icra hakimiyyətinin başçısı, rayonda gedən quruculuq işlərindən Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin verdiyi qərar və sərəncamlardan bəhs edib. Qeyd olunub ki, ölkə başçısının sərəncamından ali təhsil alanlar da kənarda qalmayıb. Bildirilib ki, hər zaman olduğu kimi gənclərə, tələbələrə dövlət qayğısı böyüdü. Hesab edirəm ki, hər dəfə olduğu kimi sizlə görüş mənə çox optimizm yaranır məndə ki, birinci növbədə adam gənclərlə nə qədər çox görüşürsən, o qədər də həm ruhum təzələnir, həm də ki, yenilik, inovasiyalar bu dəqiqə hər şey o qədər sürətlə inkişaf edir ki, düşünüb çatdırmaq olmur bu yeniliklərin arxasında. Bir neçə xəbəri də deyim ki, məsələn, bizim o çox ürək açan xəbərlərdən biri də odur ki, bütün Respublikanın mərkəzi hakimiyyət orqanında, yəni nazirliklərdə münasibət bizim rayona çox sağlam münasibət yaranır. Azərbaycan Dövlət Pedaqoji Universitetinin Quba filialının dekanı Qələmşah İdrisov və filialın tələbəsi Qubada gedən abadlıq və quruculuq işləri ilə bağlı rayon rəhbərinə öz təşəkkürlərini bildiriblər. Doğrudan da bu bizim üçün həmişə 1 saat 20 dəqiqə gedib gələn yolunu mən də Güləddin mən vurğulayır ki, belə gedib gələn. Mən də 30 kilometr, yəni gedib gələn Həcisənin yolunda bizə 30 kilometrdir. O yolu 1 saat 20 dəqiqə gedirdim, indi 20-25 dəqiqə qət edirəm, yəni vaxtıma qənaət tək məndən gedirsə. Siz çox sağ olun, təbii ki, bu cənab prezidentin seçdiyi kadrdır, biz də sizə ümid bəsləyirik. Biz də sizin arxanızcanı, prezidentin əmir və sərəncamlarını dəstəkləyirik, sizə çox minnətdarıq. Görüşün sonunda Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev qarşıdan gələn bayramlar münasibəti ilə tələbə və müəllim kollektivini təbrik edib. Bir daha hamınızı qarşıdan gələn bayram münasibəti ilə təbrik edirəm. Ailəmizə ruzi, bərəkət çox olsun. Bugün od çərşənbəsidir. Novruz bayramı öncəsi olan 4 əsas çərşənbəyə Azərbaycan mədəniyyətində xüsusi önəm verilir. Novruza yaradılışın mərhələlərini işarələyən 4 ünsür ilə əlaqədar ənənələr daxildir. Ümumiyyətlə, çərşənbə günlərində və xüsusilə bu son 4 çərşənbə gecə vaxtı diqqətli olunması və təbiətə hörmətsizlik edilməməsi lazım olduğuna inanılır. Elmi ədəbiyyatda çərşənbələrin 4 ünsürlə adlandırılmasının müasir dövrün ənənəsi olması, yəni bu adların sonradan qoyulması barədə fikirlər də var. Tədqiqatçıların araşdırmalarına görə qədimdən Azərbaycanın müxtəlif regionları da çərşənbələrə fərqli adlar verilib. Ən geniş yayılan ardıcılıqlardan biri bu cürdür. Yalançı çərşənbə, xəbərçi çərşənbə, qara çərşənbə, ilaxır çərşənbə. Boz ayda qeyd edilən ikinci çərşənbə od çərşənbəsidir. İlin axır çərşənbəsindən ikincisi xalq arasında xəbərçi çərşənbə, üskü çərşənbə, atlı çərşənbə kimi tanınan od çərşənbəsinin qeyd edilməsi qədim insanların günəşə, oda olan inamından irəli gəlir. Adətən nəyə görə bugün tonqal qalıyıb alovun üzərindən tullanmaqla daxildə olan bütün çirkabı və azarbezarları yandırırlar. Od çərşənbəsində adətən tonqallar axşam saatlarında yandırılır. Qeyd edək ki, ana təbiətə yalnız çərşənbələrdə deyil, hər zaman diqqət yetirmək lazımdır. Çünki yer üzündə yaşamı təmin edən doğadır. Bunun üçün də tonqal quran zaman ağaclar qırılmamalı, təbiətə ziyan vurulmamalıdır. Eyni zamanda gecə tonqalı yanlı vəziyyətdə qoyub yatmaq olmaz. Axşam saatlarında qalanan tonqallar gecə yatmazdan öncə mütləq söndürülməli və sönməsinə əmin olduqdan sonra tonqalın yanından aralanmaq lazımdır. Ocağınız hər çağ gür yansın. Martın 3-də Quba Asan Həyat Kompleksində keçirilən Bahar Festivalı çərçivəsində tanınan incəsənət ustalarının iştirakı ilə möhtəşəm konsert proqramı təşkil olunub.
Azərbaycan Respublikasının Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin Quba rayon icra hakimiyyəti ilə birgə təşkil etdiyi festival martın 2-sindən başlayıb. Bayram mərasimində Novruz adət-ənənələrimizi əks etdirən kompozisiyalar, milli rəqslər, şimal regionunda yaşayan azsaylı xalqların həyat tərzini və mətbəxlərini əks etdirən stendlər təqdim olunur. Festivalın qonaqları milli personajların iştirakı ilə Novruz tamaşalarını, pəhləvan və kəndirbaz oyunlarını, milli ornamentlərin sərgisini, idmançıların çıxışlarını izləmək, yerli şirkətlərin məhsullarından ibarət satış yarmarkasından faydalanmaq imkanı qazanıblar. İran, Türkmənistan, Qazaxıstan və Özbəkistanın nümayəndə heyətləri də öz ölkələrinə məxsus guşələrdə adət-ənənələrini nümayiş etdiriblər. Mərasimdə Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev, Asan xidmətin tabeliyində olan İnnovasiyalar Mərkəzi MMC-nin direktoru Tağı Tağızadə çıxış edərək, festivalın keçirilməsinin milli adət-ənənələrimizin, xalqımızın qonaqpərvərliyinin, ölkəmizin turizm imkanlarının tanıdılmasında böyük əhəmiyyətə malik olduğunu qeyd ediblər. Bildirilib ki, festivalın əsas məqsədi xalqımızın qədim dəyərlərindən olan Novruz bayramının adət-ənənələrini yaşatmaq, onları gələcək nəsillərə ötürmək, regionların sosial-mədəni həyatına bayram əhval-ruhiyyəsinin artırılmasına töhfə verməkdir. Həmçinin, Novruz bayramı qeyd olunan ölkələrin nümayəndələrinin festivalda iştirakını təmin etməklə dövlətlərarası mədəni əlaqələrin inkişaf etdirilməsi prioritetdir. Tanınmış incəsənət ustalarının ifalarından və milli rəqslərdən ibarət konsert proqramı festival iştirakçıları tərəfindən maraqla qarşılanıb. Bu il milli parklarda uşaqlar üçün təbiəti dərk et, əylən tipli guşələr yaradılacaq. Məqsəd gənc nəslin uşaqların milli park ərazilərində vaxtlarını daha səmərəli və maraqlı keçirmələrinə və təbiətlə bağlı daha çox məlumat əldə etmələrinə nail olmaqdır. Bu il milli parklarda uşaqlar üçün təbiəti dərk et, əylən tipli guşələr yaradılacaq. Həmin guşələrdə uşaqlar üçün interaktiv, məntiqi, müxtəlif məzmunlu təbiətə aid oyunların keçirilməsi nəzərdə tutulub. Məqsəd gənc nəslin, uşaqların milli park ərazilərində vaxtlarını daha səmərəli və təbiətlə bağlı daha çox məlumat əldə etmələrinə nail olmaqdır. Qızlağac milli parkında artıq belə guşələr mövcuddur. Bundan əlavə milli parklara gələn turistlərin qida və su ehtiyacının qarşılanması üçün də xüsusi yerlərin ayrılması nəzərdə tutulub. Belə ki, həmin yerlərdə turistlərə fast foodlar və su veriləcək. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Bioloji Müxtəlifliyin Qorunması və Xüsusi Mühafizə olunan Təbiət Ərazilərinin İnkişafı Departamentinin direktoru Hikmət Əlizadə məlumat verib. Azərbaycanda turistlər ən çox Göygöl Milli Parkına maraq göstərirlər. Həmin milli park yeni açılanda bir turizm mövsümü ərzində oranı 180-200 min nəfər ziyarət edib. Lakin digər milli parkların da imkanları Göygöl Milli Parkından geri qalmır və onlara da maraq getdikcə artır. Ötən il milli parklara gələn ziyarətçilərin sayında artım qeydə alınıb. Hər bir milli parkın yerləşdiyi ərazidən asılı olaraq oranın biomüxtəlifliyi də müxtəlifdir. Nümunə üçün deyə bilərik ki, Şirvan Milli Parkı daha çox ceyranlarla məşhurdur. Hazırda bu milli parkda ceyranların sayı 9 minə çatır, deyə Hikmət Əlizadə qeyd edib. Departament direktoru qoruqlarda vəhşi təbiətin müşahidəsində
istifadəsi üçün infrastrukturun quraşdırılacağını və işlərin yaya qədər yekunlaşacağını bildirib. Bu zaman turistlər qoruqlara daxil olmadan xüsusi müşahidə məntəqələri vasitəsilə həmin qoruğun bitki və heyvanat aləmi ilə tanış ola biləcəklər. Lakin bu bütün qoruqlarda mümkün olmayacaq. O yasaqlıqların mülkiyyətinin nazirliyidə olmadığını, lakin həmin ərazilərin də bitki və heyvanat aləminin mühafizəsinə nəzarət etdiklərini diqqətə çatdırıb. Latviyanın populyar xəbər portalında coğrafiya qanunlarını pozan 9 qeyri-adi məkan adlı məqalə yerləşdirilib. Yazıda Yanardağ Dövlət Tarix, Mədəniyyət və Təbiət Qorxunun adı da çəkilib. Bildirilib ki, burada çıxan təbii qazın hesabına ərazidəki od heç vaxt sönmür. İstənilən hava şəraitində bu möcüzə davam edir və xüsusən gecələr insanları valeh edir. Qeyd edək ki, Yanardağ xarici turistlərin ən çox ziyarət etdiyi məkanlardan hesab olunur. Azərbaycanda qısa müddətdə ekoturizm konsepsiyası hazırlanacaq. Bunu Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Bioloji Müxtəlifliyin Qorunması Departamentinin direktoru Hikmət Əlizadə bildirib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Bioloji Müxtəlifliyin Qorunması Departamentinin direktoru Hikmət Əlizadənin sözlərinə görə, ekoturizm konsepsiyası 2 ay ərzində hazırlanacaq. Azərbaycanda ekoturizm konsepsiyasının hazırlanması istiqamətində xarici ekspertlərlə birlikdə işlər aparılır. Dövlət Turizm Agentliyinin dəvəti ilə bu yaxınlarda ölkəmizə gələn xarici ekspert milli parklarımızla tanış olub. Apreldə ölkəmizə Çexiyadan ekspert gələcək. O, bizə milli parklarımızda nişanlanma işlərinin aparılmasına yardım edəcək. Hikmət Əlizadə qeyd edib ki, Azərbaycanda ekoloji turizmə maraq artır. Ölkəmizdə ekoloji turizmin inkişafı üçün potensial var. Rusiyanın RIA Novosti xəbər agentliyi oxucularına 8 mart Beynəlxalq Qadınlar Günü münasibətilə istirahət günlərini Azərbaycanda keçirməyi təklif edir. Rusiyanın RIA Novosti xəbər agentliyi oxucularına baharın ilk günlərini bir neçə ölkədə, o cümlədən Azərbaycanda keçirməyi təklif edir. Materialda qeyd olunur ki, Azərbaycan paytaxtı həm Xəzərin ən böyük limanı, həm də Qafqazın ən iri şəhəridir. Burada qədim içəri şəhər müasir binalarla, o cümlədən alov qüllələri ilə gözəl vəhdət təşkil edir. Agentlik Bakının görməli yerləri siyahısına Qız Qalası, saraylar, məscidlər, parklar və xüsusilə də unikal xalça muzeyini daxil edib. RIA Novosti'nin bayram günlərinin səmərəli keçirmək üçün Rusiyalılar təklif etdiyi ölkələr sırasında Türkiyə, Balqaristan, Fransa və başqaları da var. Azərbaycan dünyanın ən qədim insan məskənlərindən biridir. Tarix boyu ölkəmizdə yaşayan müxtəlif xalqların nümayəndələri öz adət-ənənələrini, milli dəyərlərini qoruyub saxlayaraq gələcək nəsillərə ötürüblər. Bunlardan biri də Saxurlardır. Azərbaycan dünyanın ən qədim insan məskənlərindən biridir. Bu torpaq bəşəriyyətin bütün inkişaf dövrlərində öz tarixini qoruyub və yaşada bilib. Bugünkü bəşər mədəniyyətinin tərəqqisində doğma yurdumuzun öz yeri, öz payı var. Azərbaycan milli tərkibinin rəngarəngliyi, burada yaşayan milli azlıqların, azsaylı xalqların və etnik qrupların müxtəlifliyi ilə bir çox ölkələrdən fərqlənir. Tarix boyu ölkəmizdə yaşayan müxtəlif xalqların nümayəndələri öz adət-ənənələrini, milli dəyərlərini qoruyub saxlayaraq gələcək nəsillərə ötürüblər. Bunlardan biri də Saxurlardır. Saxurlar Dağıstandan Azərbaycana köç edərək Zaqatala, Qax rayonlarının bir neçə kəndində məskunlaşıblar. Onlar yerli əhali ilə qaynayıb qarışıb, Azərbaycan dilinə, mədəniyyətinə yiyələniblər. Saxurlar dağlıq ərazilərdə yaşadıqlarına görə maldarlıq və sənətkarlıqla məşğul olublar. Onların mətbəxi müxtəlif yeməklərlə zəngindir. Xəmir xörəkləri isə onların ən çox sevdikləri yeməklərdən sayılır. Uzun əsrlər boyu azərbaycanlılarla bir yerdə yaşayan saxurlar toy adətlərində də özünə məxsusluqlarını qoruyub saxlaya biliblər. Saxurların məişət təsərrüfatında aparıcı yeri qoyunçuluq tutur. Bu təsərrüfatda yerli qoyun cinsləri daha üstünlük təşkil edir. İri buynuzlu malqara isə qoyunçuluğa nisbətən geniş yayılmayıb. Bu da saxurların başlıca olaraq dağ ərazilərində zəngin yaylaqlara malik olmaları ilə izah edilir. Saxurların digər məşğuliyyəti isə sənətkarlıq olub. Bu, onların zəngin yun dəri məmulatlarına malik olması ilə izah edilir. Yəni, qadınlar yunu əyirib, ondan müxtəlif ev məişət əşyaları toxuyur, kişilər isə zərgərlik, dəmirçilik və silah qayırma ilə məşğul olurdular. Saxurlar arasında çəkməçilik, dülgərlik, daş işləmə sənətləri də üstün yer tutur. 1992-ci ildən Azərbaycanda saxurların sosial-mədəni inkişafına xidmət göstərən Saxur Mədəniyyət Mərkəzi fəaliyyətə başlayıb.
Qafqaz çobaniti qədim çağlardan bu yana Qafqazda yaşayan insanların həyatının ayrılmaz bir parçası, yaxın dostu və sadiq yoldaşı olub. Bu iç cinsinin təbii yaşamı yalnız Qafqazda və bu səbəbdən bu cins Qafqaz çobaniti olaraq adlandırılıb. Qafqaz çobaniti adı bu iç cinsinə ruslar tərəfindən verilib. Ancaq bu cins tək növ deyil. Qafqaz çobaniti, Gürcü çobaniti, Azərbaycan çobaniti, Dağıstan çobaniti və başqa alt növlərə ayrılırlar. Gürcüstan coğrafiyasında iki növ çobaniti var. Kazbek və ya Gürcü dağıti. Qafqaz çobaniti Beynəlxalq Kinoloji Dərnəyi tərəfindən 1996-cı ildə tanınıb və qəbul edilib. Bu cins Qara dəniz və Xəzər dənizi sahilləri arasında yerləşən ərazidə, xüsusilə Qafqaz dağlarında yaşayan xalqların xüsusi seçmə nəticəsində meydana gətirdiyi cinsdir. Cinsin məhz hər hansı bir xalqa aid edilməsi yol verilməzdir. Qafqaz çobanitləri az yaşlı cinslərdəndir ki, mənşəyi antik dövrlərdən gəlir. Qafqaz çobaniti iri quruluşlu və kobud görünüşlü heyvandır. Həmçinin həm yumşaq, həm də çox aqressiv xarakteri var. Qafqaz çobaniti bir çox rəngdə ola bilər, ancaq rəngi boz və boz üzərində ağ ləkələr olan uzun tüklü itlərə daha çox üstünlük verilir. Bu növün əsas xüsusiyyəti heyvanları və ətrafı qorunmasıdır. Bu cins ətrafı yaxşı öyrənmə, edəcəyi işi yaxşı qavrama və xidmət etmə xüsusiyyətlərinə malikdir. Bu cins itlərə xas olan xüsusiyyətlər, hər an hazır vəziyyətdə olma, diqqətlilik, güclü qoruma instinktidir. Qafqaz çobanitləri yadlara qarşı təvazökar, amma sahibinə və yaxınlarına həddindən artıq bağlı və yumşaq. Xüsusilə uşaqlara qarşı yumşaq və qoruyucudur. Ancaq yenə də öz ölçüləri və xarakterində olan aqressivliyi yüzündən onları uşaqlarla tək buraxmamaq daha yaxşıdır. Qafqaz çobaniti hər zaman yaxşı yoldaşdır. Xüsusi yaşayış şəraitlərinə ehtiyac duymur və soyuq iqlimə qarşı dayanıqlıdır. Əsasən sağlam, uzun ömürlü və güclü itlərdir. Qafqaz çobanitlərinin qulaqları kəsilir. Bunun səbəbi döyüş vaxtı itin özünü qorumasına köməkçi olmasıdır. Döyüş əsnasında düşmənlərinin itin qulaqlarına dişlərini keçirməsi bu yolla mane törədilmiş olar. Ancaq bu itlərin quyruğu kəsilmir. Əksinə, uzun quyruq bu it cinsinin gücünün və güclü görünüşünün tamamlayıcısıdır. 90-cı illərin sonunda Qafqaz çobanitinin nəslinin qorunması üçün işlər başlanıb. Qafqaz çobanitlərinin çoxlu sayda Rusiyaya aparılması nəticəsində bu endemik cinsin nəslinin tükənməsi təhlükəsi ortaya çıxıb. 1993-cü ildə Qafqaz coğrafiyasında saf qanlı çobanitlərinin sayı onlarla deyilə biləcək qədər az idi. Hazırda yerli kinoloqların əməyi sayəsində bu cinsin sayı artmaqdadır. Belə, yeniliklərin bugünə çatdırmaq istədikləri bunlar idi. Xalqımızı bir daha Ot Çərşənbəsi günü münasibəti ilə təbrik edirəm. Yaşamınız hər zaman sağlam və şən olsun. Hələlik.